Nə qədər istəyirik ki, özümüzü şən ruh, əhval ruhu ilə köhləyək. Ancaq yenə də ki, ürəyimizdəki o niskil bizə imkan vermir. Baxırsan ki, kimsə danışanda həqiqətən də köyrəlir, vətən el yada düşür. Düzdür, biz Şamaxıda yaşayırıq. Nə qədər burada özümüzü, bizə həqiqətən də Şamaxı, Şirvan cəmaatından biz çox böyük hörmətlər görmüşük. Və mənim də özüm bir şeirim var ki, gəzdim qarış-qarış Azərbaycanı, mən əsl cənnəti Şirvanda gördüm, Sabir torpağına bir ayaq baxsın, mən şeiri sənəti Şirvanda gördüm. Həqiqətən də Şirvan cəmaatı bizə çox hörmətlər edir və biz burada özümüzü qərib saymırıq. Ancaq yenə də vətən vətəndir. Ey fələk, qanatlı quş eylə məni, uçumana yurda görüm gəlməyim. Seyr edin vətəni başdan ayağa, Nərgiz bənövşəni dərim gəlməyim, gedim o torpaqda ölüm gəlməyim. Sönmüş ocaqlara od vurum yansın, o ruhlar, o səslər təzdən uyansın. Sinəmizdə vətən dağı qalmasın, uçmuş divarını hörüm gəlməyim, gedim o torpaqda ölüm gəlməyim. Sağ ol Ayaz, ağrısın alın. O şunu var orada. Arxasım su gəlsin, ağaçlar bitsin. Bağçalar gül açsın, bülbüllər össün. Ana, kədərli günlərimiz yox olsun, geçsin. Dərdini, qəmini bölüm gəlməyim, gedim o torpaqda ölüm gəlməyim. Sonra yolumu salım məzaristana. Hay verim oradakı hər bir insana, ixtiyaram o torpaqda yatana, bir Allah duasını verim gəlməyim, gedim o torpaqda ölüm gəlməyim. Həqiqətən də gəzməyə, qərib ölməyə vətən yaxşıdır.